Azadlıq hər istədiyi şey eləmək. Bütün dünyadakı olan arzularına çatmaq. Azadlıqdan gözəl nə var ki bu dünyada? İstədiyin şəkildə istirahat eləmək, istədiyin işlə məşğul olmaq. İstədiyin adama səs vermək. Yəni, öz fikirləri azad bir şəkildə danışa bilmək, məsələn, birindən qorxub çəkinmədən. Свобода может даже в одежде. То есть пусть каждый человек одевается так, как ему удобно. Недавно вот я в Facebook зашла, и там поместили такой статус, что молодой человек, шорты, хотел сесть в такси. Таксист его это не пустил, не взял его. Ну вот представьте себе, ну если человек молодой, человек, да, ему жарко, вот ему удобно, ну, в шортах ходить, да? Ну, шорты такие, да, длинные, да, были, не такие уж короткие, ну, не брюки. Ну, пусть ходит, да, в шортах, если ему так удобно. Söz azadlığımız var. Var. Yani, bu azadlıklar çoxdur. Yani, bunlara bizdə qismən riayət olunur, amma yenə də məcburuq ki, kifayətlənə dövrəm. То, что ты хочешь. Ну, а если тебя ограничивают в какой-то свободе, если нет этой свободы, то это уже не жизнь. Kimsə deyir ki, azadlıq yoxdur. İndi dövrdə söz azadlığı və başqa sosial şəbəkə azadlığı deyək belə. Amma ki, indi dövrdə azadlıq yetərincədir və ölkə başçısı yəni buna yüksək səviyyədə yəni necə deyim sizə yanaşır. Biz ayrıldıq Sovet hökumətindən. İndi azad yaşayırıq, dedə sizə.